Korku bizlerde. Bizlerde. Azerbaycan bayrağı Xankəndidə dalgalanır. Azərbaycan bayrağı Xankəndidə dalğalanır. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Azərbaycan ordusunun hərbiçiləri Xankəndidən video paylaşaraq sevinclərini dilə gətiriblər. Həmin kadrları təqdim edirik. Çox şükür Allah. Çox şükür. Çox şükür. Video görüntülər Xankəndi şəhərinin mərkəzində çəkilməsə də çox böyük ehtimalla şəhərin məhəllələrindən biridir. Əsas odur ki, Xankəndidəyik. Allahın izni ilə tezliklə şəhərin mərkəzinə daxil olacaq. Mən Xankəndi silsiləsini çəkiliş davam edir.